Herkəsə salam. Bugün sizə Oriflame-in 5-ci kataloqundan olan sifarişlərimi təqdim eləmək istəyirəm. Ən gözlədiyim sifarişim deyim, bu çanta idi. Qızlar, bu kataloqda kişilər üçün məhsullar sırasına qoyulub, amma mən özümə götürmüşəm. Çünki mənim tələbəçilikdə belə bir sumkam var idi. Çox rahatdır. Əslində burada kəmər içində yeri var, kişilər üçün nəzərdə tutulub. Amma mən özümə götürmüşəm, yenə deyirəm. Balaca olmağına baxmayaraq, çox içi genişdir. Baxın, genişdir, belə açılır. İki cibi var, biri yekə, biri balaca. İçinin materialını da göstərim, belə gözəldir. Burada Oriflame yazılıb hər ikisində. Kəmər çox uzundur, çox açıldıqda, iki bu boyda olur. Çox xoşuma gəldi. Bunu qoyum kənarda. Qiymətini deyim, mənə qızlar yazmışdılar ki, qiymətləri də deyim, yadımda qaldıqdan deyəcəm, bu səhv eləmirəmsə 25 manat 90 qəpik idi kataloq qiyməti ilə. Sonra bir katastrofa baş verib, onu da göstərim sizə. Mən bütün məhsulları spirtlədim. Əlim öyrəşib qızlar. Evə nə gəlir, hamısını spirtləyirəm. Hətta burada spirtim də var. Və ətri məhv elədim spirtlə. Sizə məsləhət görmürəm gələn məhsulları. Xüsusən də sifarişdirsə, onları spirtləməyin. Yaxşı ki, bu sifariş deyil idi. Sadəcə götürmüşdüm balımı toplamaq üçün. Nə yaxşı sifariş deyil idi. O birilərə heç birinə olmayıb. Bunu da indi baxdım ki, belə bir şey alınıb. Düzdür, yaş sarfetki ilə sildiyi də gedir. Amma quruduqda yenə həmin ləkə əmələ gəlir. Çox heyib. Miss Jordani intense endirim dedi. 23 manat ya 23.90 idi qızlar. Yadımda deyil qiyməti. Çox qəşəng endirimdə idi. Kim belə güllü, necə deyim sizə, tayin stivenli deyirlər rus dilində. Bizdə necədir? Fikrimi toplaya bilmədim. Ətirə görə çox pis oldum həqiqətən. Gözəl ətirdir. Qalıcılıq ortadır qızlar deyim. Ətirlərdən Enigma neçə aylar idi endirimə düşmürdü. 30 manata gəlmişdi kataloq qiyməti ilə. Sol endirimdə idi. Səhv eləməmsə 24 manat ya 23 manat qiyməti var ya 25 manat. Yadımda deyil qızlar qiymətlər. Sonra nə var idi? Kişilər üçün antiperspirant parfümlü. Qızlar, bunların şarikli versiyaları da var bildiyiniz kimi, amma şarikli versiyaları 24 saat yazılsa belə qış aylarda daha yaxşı təsir göstərir. Yayda tərin qarşısını almır. Amma bu parfümlü olan dezodorantlar göstərim belə. Bunlar həqiqətən 24 saat müdafiə edir yayda belə. Həm də çox gözəl ətir gəlir. Bunu məsləhət görərdim. Şarikli olanlar da yaxşıdır, amma qış ayları üçün yaya təsir etmir. Tərin qarşısını almır şariklilər. Sonra belə bir məhsulumuz var. Essential'ın bildiyiniz kimi məhsulları yenilənmişdi. Üçü birində adlanan üz yuma gelidir bu. Mənim deyil, yoxsa göstərərdim. Mənsə maraqlıdır teksturası. Sonra nələrimiz var burada? Lavinia-nın məhsulları endirmə düşmüşdü qızlar. Üz kremləri 6 manat neçə qəpik. Üz yuma vasitələri və skrablar isə 5 manat 20 qəpik idi, səhv eləmirəmsə. Bu sifarişdir. Bu isə mənimdir. Həm maskadır, həm skrabdır. Çox maraqlıdır mən üçün. Belə geldi. Skrablarını. Necə olmağını mən yuduqdan sonra üzümü deyəcəm sizə.
Ətri də gözəldir. Sırf nə kakosun, nə aloe'nin ətri gəlmir. Ot ətirləri gəlir. Mənim də elə ətirdən çox xoşum gəlir. Şampunlar endirim dedi. 5 manat idi, 6 manat idi. Bu yağlı saçlar üçün şampunu çox gözəldir, qatıdır. Məndə olub bundan. Amma bu az yağlı saçlar üçündür. Mənim saçım bir gündən bir yuyulmalıdır. Əgər belə şampun istifadə etsəm. Hairix'in şampunu var yağlı saçlar üçün. Onu istifadə edirəm indi. O yağlılığı saxlayır 2-3 günə qədər. Sonra belə duş gelləri endirim dedi. Qız da endirim deyirəm, amma həqiqətən qiymətlər yadımda deyil. İstəsəz, əgər videonun aşağısında kataloqun linkini qoya bilərəm. Kim istəsə getib baxa bilsin deyə. Bunların çox gözəl ətirləri var. Bu kremlidir. Şəf eləmirsə, bu da kremlidir. Çox qatı da gördüyünüz kimi. Ətirlər superdir. Bunu dəst olaraq götürüblər. Bu dəstdir. Bu isə mənimdir. Sonra belə bir böyük gel endirimdeydi. Discover'in Kamçatka. Bunu oxuya bilməyəcəm. Adi geldi. Duş geli. Kremli deyil. Yəni 400 millisi 5 manat 80 qəpik idi. Yenə səhv eləmirəmsə. Qiymətlər mənim yadımda qalmış. Və mənim sevimli sabunlarım. Gerisini də sifariş eləmişəm. Səfərimizə 3-ü də gələcək. Bunlarda mən istifadə etməmişəm. Çox gözəldirlər. Qız da Arflame ilə başqa firmaların sabunları müqayisə etmək istəsəm əgər, sizin üçün Arflame sabunları daha tez köpüklənir və necə deyim, yumuşaq teksturalıdır. Elə adını çəkmək istəmədiyim firmaların sabunları var ki, birini məsələn dünən atmışam çölə. Çünki heç cürə nə köpüklənmirdi. Belə güc tətbiq eləməklə, vaxt sərf eləməklə həqiqətən əlimi yumaq alınırdı. Məndə ona görə atdım onu çölə. Amma sabunlar, Arflame sabunlarının yerini həqiqətən heç bir firma sabunları vermir. Belə, qızlar. Like eləməyi unutmayaq və yeni kataloqumuzun videosunu çəkəcəm inşallah. Hələlik.